etdiyin Baş Prokurorluq və DTX Gəncənin icra başçısı Elmar Vəliyevin güllələnməsi ilə bağlı birgə məlumat yayıb. Rəsmi məlumatda bildirilir ki, iyulun 3-ü saat 20:30 radələrində Elmar Vəliyev və mühafizəçisi Qasım Aşbazov icra hakimiyyətinin binası qarşısında Yunis Səfərovun odlu silahdan açdığı atəş nəticəsində müxtəlif dərəcəli bədən xəsarətləri alıb və xəstəxanaya yerləşdirilib. Səhhətləri qənaətbəxşdir. Hadisəni törədən Yunis Səfərov tutulub tərk silah edilib. Olaydan dərhal sonra yayılan xəbərlərdə isə Elmar Vəliyevin öldüyü qeyd edilirdi. Bakı metrosu bugün işini bərpa edib. Bakı metropolitenindən bildiriblər ki, saat 13:15-dən etibarən qatarlar sərnişinləri daşımağa başlayıb. Bakı Atatürk Liseyinin azərbaycanlı müəllimləri işdən çıxarıldıqlarını deyirlər. Onlar bildirib ki, hər birinin azı 5-20 il iş təcrübəsi olduğuna baxmayaraq, bu il səbəbsiz işdən azad ediliblər. Atatürk Liseyindən isə bildiriblər ki, hər hansı bir işdən çıxarılma yoxdur, sadəcə müqavilələrin yenilənməsi prosesi gedir.